Sən məndən uzaqsan, mən səndən uzaq. Uzaqdır sevimli gözlərin mənə. Yaxındır telefon sayəsində bax, ürəkdən saçılan sözlərin mənə. Niçin ruhlanmasın bu yeni şair? Çapar gözləmir canan əlindən. Çılğın arzuları eşqinə dair. Mərhəmət olmayır səbay elindən. Əvət, böylə qalmaz yarım bu ölkə. Telefonda fikrimi açarkən sənə həsrətlə baxdığım üzündə bəlkə uzaqdan uzağa görünür mənə. Məhəbbətin dərin, xəyalın dərin. Nə çıxar sözlərə könülü versəm, əslində varmaq üçün bu söhbətlərin nə olur gözlərini telefonda görsəm. Məni inandırmaz yoxsa bu sözlər. Az iş gəlməmişdir qərib başıma. İstərəm ürəyin aynası gözlər. Açıb həqiqəti qoysun qarşıma. Əvət, böylə qalmaz yarım bu ölkə. Telefonda fikrimi açarkən sənə həsrətlə baxdığım üzündə bəlkə uzaqdan uzağa görünər mənə. Uzaqdan uzağa görünər mənə.